Allah qəlb vasitəsilə insanla ünsiyyət qurur. Allahla bəndə arasında olan tel həmən qəlbdir. İman da elə qəlbə daxil olur. Quran-ı Kərim buyurur: "Ləmmə yədxulil iman fi qulubikum." İman elə qəlbinizə daxil olmayıb. İman da qəlbə daxil olur. Hidayət prosesinin özü Allah kimsə hidayət edir. O qəlbdə baş tutur. Yəhdi qalbəhu. Quran-ı Kərimdə ayədir. Buyurur: "Mən onun qəlbini hidayət elədim." Onun qəlbini hidayət edir Allah. Qorxunun, hüzünün məkanı qəlbdir. Rahatlığın, aramlığın məkanı yenə qəlbdir. Allah Quranda buyurur: "Huvəlləzi ənzələ əs-səkinətə fi qulubil müminin." Allah inanclı insanların qəlbinə bir aramlıq bəxş edib. Əs-səkinə, aramlıq. Elə bir aramlıq ki, çətin vəziyyətdə belə başını itirmir. Qəlb deyəndə ürəkdən danışmıram. Ola bilər bir insan ürəyi sağlamdır, amma qəlbi narahatdır. Ürək dərdi yoxdur. Həkim də deyib, ürəyin yaxşı işləyir, amma qəlbi narahatdır. Mən qəlb deyəndə mənəvi qəlbdən söhbət edirəm. Və mühüm məsələ də elə həmən o mənəvi qəlbdir. İnsanın qəlbi rahat olduqda, qəlbi aram olduqda, insan həyatdan da həzz alır. İnsan təfəkkür eləyə bilir, insan düşünə də bilir, kitab da oxuya bilir və s. Mərkəz qəlbdir. Qəlbdən müğayət olmaq lazımdır. Və bu qəlb mövzusunu biraz böyüdürəm sizin üçün. İmam Baqir əleyhissalam qəlb haqqında danışarkən buyurur, qəlb dörd cür olur. Dörd növ qəlb var. Hər ədə bir cür. Buyurur, innəl qulub ərbəə. Qəlb dörd cürdür. Birinci qəlbdən belə söhbət açır. Buyurur, birinci qəlb hansı qəlbdir? Qəlbun fihi nifaqun və imanun. Bu belə bir qəlbdir ki, orada həm nifaq var, həm iman var. Həm haq var, həm batil var. Həm şər var, həm xeyr var. Həm qara nöqtə var, həm ağ nöqtə var. Qara nöqtə öz dairəsini böyütmək istəyir, ağ nöqtə öz dairəsini böyütmək istəyir. Yəni, bunun mənası nədir? İkisi eyni zamanda olur, yoxsa biri olur, öbürsü olmur. Mən bunu oxuyurdum, bu hədisin təhlilinə baxırdım, təfsirinə baxırdım, belə başa düşdüm. Yəni, belə də başa düşdüm, kör-körana başa düşməmişəm. Oxuyub nəticəyə gəldim. O da budur ki, bəzi vaxtlar insan imanlı olur, bəzi vaxtlar imansız olur. Bəzi vaxtlar ibadət eləyir, bəzi vaxtlar günah eləyir. Bu cür şəxslər bu qəlbin sahibidirlər. Yəni, İmam Baqir buyurdu, qəlbun fihi nifaqun və imanun. Həm nifaq var, həm iman. İkisi də var. Biri olanda öbürsü bayırda olur, öbürsü olanda öbürsü bayırda olur. Ola bilməz bir insan günah eləyən anda iman olsun. Sözümə diqqətlə qulaqsın. Günah eləyən anda iman ola bilməz. Sanki bir ampulaya bənzədin, iman məsələn 70% idi. İnsan günah məqamında düşür sıfıra, sıfıra. Sonra ki günahdan çıxır, İman təzdən qayıdır, məsələn, 30, 40, 20, 15, baxır günahın böyüdüyünə. İnsan günah vaxtı imanlı olsun mümkün deyil. Hədislərdən də bunu çıxarış eləmiyorlar. Ola bilməz bir insan deyir, zina eləsin, imanlı olsun. Yəni, görürsən, bəzi möminlər o günahdan elədi. Demək, o günah vaxtı sıfırdadır. İndi ola bilər günah o qədər şiddətli olsun, gələ sıfırda qalsın insan. Günahın şiddətinə baxır, böyüklüyünə baxır, əzəmətinə baxır. Ola bilər, biraz az vurar, təsirin 80-dən düşmüşdü, sıfıra, sıfırdan qalxdı 70-ə, məsələn. İndi onu biz, nə bilim, baxırdı günaha. Nə günahdı? Fihi nifaqun və imanun. Bəzi qəlblər var orada, nifaq var, iman var.
Yəni bəzi vaxtlar imanlıdır, bəzi vaxtlar imansızdır. Bəzi zamanlarda imanlıdır, bəzi zamanlarda imansızdır. Ramazan bir özünə baxsaq, Ramazan ayında imanlıdır. Ramazan çıxdı, iman getdi. Bu zamana misal. Bəzi məkanlarda imanlıdır, bəzi məkanlarda imansızdır. Görsən gedir iş yoldaşlarına çox imanlı, səbirli, təmkinli. Amma ailəyə daxil ondan sonra məkan dəyişdi, iman getdi. Məkan dəyişir, iman gedir. Gəlir məscidə imanlı, məsciddən çıxır imansız. Məkanlar fərq edir. Fihi nifaqun və imanun. Nifaq da var, iman da var. Bəzi mövzularda görsən insan imanlıdır, bəzi mövzularda görsən imansızdır. Oğurluq eləmək olmaz, iman gətirib. Amma qohumluq əlaqələrin kesmək olmaz, buna iman gətirməyib. Qohumluq əlaqələrin kesir. Gözü iman gətirib, dili iman gətirməyib. Mövzularda mövzuya fərq var. Bax, bu cür nə qəlbin sahibləri bu haldadır. Sanki qəlb bir qabdır, içində həm sirkə var, həm bal var. Nə sirkə xalis sirkədir, əgər ikisi bir yerdə olsa alınmaz, nə də bal xalis baldır. İkisi qarışır bir-birinə, yəni biri gəlir daha doğrusu, biyaq dediyim kimi, biri gedir. Biri gəlir, biri gedir bu şəkildə. Yəni, belə insanların qəlbində iman qonaq kimidir. Allah Qur'an-ı Kerimdə iki cür məntiqlə yanaşıb məsələyə. Birinci budur. Bəzi insanlar var, onların qəlbində iman qonaq kimidir. Bəzi insanlar var, onların qəlbində iman ev sahibidir. Bunlar hamısı ayədir. Hamısı ayədir. Qəlbdə iman qonaqdır. Bir ağa ayəni dedim sizə. Yəllənmə yədxulul iman fi qulubikum. İman hələ qəlbinizə daxil olmuyor. Olmayıb. Demək, bəzi vaxtlar iman qəlbə daxil olur. Qonaq kimi gəlir, qapını döyür. Deyirsən, kimdir? Deyir, iman. Onlar gəlin, bəli, gəl, gəldi. Gəldi, oturdu qəlbimdə, görsən, sübh namazını qıldım, duanı oxudum. Sonra deyir, mən getdim, çıxdı, getdi, günaha başladım. Amma Quranın məntiqinə əsasən, Quran buyurur, bəli, bəzi insanlarda iman sabitdir, ev yiyəsidir. Ulaikə kətəbə fi qulubihim əl-iman. Bəzi insanlar var, Allah deyir, mən onların qəlbində imanı sabit eləmişəm. Daha çıxmaz çölə. Çıxa bilər, gəlin müğayət olsun. Da iman oradadır. İman oradadır. Diyanıb sabit orada. Bax, bu cür insanlar da var. Elə insanı qorxuya salan da budur ya. Bizim halımız, mən elə bilirəm, icazə ver söz, elə sizin adınızdan deyim, bizim də adımızdan deyim, bizdə desən budur. Fihi imanun və nifakun. Bəzi vaxtlar budur, imandır, bəzi vaxtlar çıxır bayra. Çox az adam tapmaq olar ki, həmişə qəlbində ev yəsi olsun iman. İcazə verdiniz də yan ki mənə, elə bizdə desən budur. Budursa çox qorxuludur valla. Niyə qorxuludur? Ola bilər ki, iman çıxan vaxtı çölə ölüm mələyi gəldi, canımızı aldı. Onda vəziyyət çox pisdir. Hədisin davamıdır. Belə olduğu təqdirdə hələkə. İman çıxdı, getdi, ölüm mələyi gəldi, can aldı. Hələkə, həlak oldu bu insan. İndi əks təqdirdə əgər iman olan vaxt ölüm mələyi canı aldı, necat tapdı bu insan. O qədər müğayət ol ki, bunlar ikisi bir-birinlə vuruşur, xeyir-şər müharibəsi gedir sənin üçündə, xəbərin yoxdur. Bir ordu vuruşur burada, bir ordu vuruşur burada bir-birinlə. Ola bilər bir ordu, batilin ordusu o qədər qüvvətli olsun, çıxartsın, atsın çölə imanı, bir daha icazə verməsin gəlməyə. Müğayət olmaq lazımdır. Mövzunu böyüdə də bilərəm, ha, sırf ayələrlə, çox çıxa bilmirəm haşiyədən kənara. Bir cür qəlb də belədir, bu şəkildə. Amma bir qəlb də var, İmam Baqir əleyhissalam buyurur, və qəlbun əzhər əcrət. Bu ikinci qəlbdir. Bu qəlbin xüsusiyyəti nədir? Bu qəlb safdır və nurludur. Həm safdır, həm nurludur. Nurludur nə mənada? Yəni, həm işıqlıdır, həm işıq saçır. Günəşin iki xüsusiyyəti var. Bir özü işıqlıdır, bir də işıq saçır bizə. Bəzi adamlar var, görsən, yalnız öz mənəviyyətini düşünür,
özü işıqlıdır. Müəyyən qədər. Tam da yox. Öz mənəviyyatı, öz fikri tutduğu planda yalnız və yalnız özü var. Öz imanın bitdi, qutardı, getdi. Yalnız məsələn işi qurub, elə iş qurub ki, özüm dolanıram, ailəm dolanır, yaxınlarım dolanır da qutardı da. Mən neyimə lazım, kim dolanır, dolanır. Mən getdim ibadətə. Yalnız özüm fikirləşir. Yalnız o tutduğu planda özü yaşayır. Ha, bu insan cılız insandır. Yox. İnsan da var elə bir plancızıb ki, nur kimidir. Həm özü işıqlıdır, həm işıq saçır aləmə, günəş kimi. Günəş işıq da saçır. Təkcə işıqlı deyil özü. Onun işığı yalnız özü üçün deyil, dünya üçün deyil. İşıq saçır dünyaya. İnanclı insan belə olar. Birinci xüsusiyyəti İmam Baqir buyurur. Əzhər, əzhər, nurludur. Əcrət, safdır. Bütün bağlılıqlardan safdır, təmizdir. Heç nəyə bağlanmayıb. Heç bir günaha bağlanmayıb. Heç bir şəxsə bağlanmayıb. Bir nəfər yaxının itirsə əgər Allahdan üz çevirməz. Başına bir bəla gəlsə Allahla düşmən olmaz. Heç bir günaha bağlılığı yox. Əzhər əcrət. İki dənə xüsusiyyət deyir. Sonra arxasıca buyurur, bu ikinci qrupun iki xüsusiyyətini dedimsə, üçüncü və dördüncü xüsusiyyəti var. İn ətahu şəkərə. Əgər Allah bunlara nəsə versə, neymət. Şükr eləyər. Və in ibtəlahu sabərə. Bir bəla göndərsə, səbr eləyər. İki dənə xüsusiyyət deyir. Oldu dörd. Həm şükr eləyən də həm səbr eləyən. Niyə iki dənəni vurguladı xüsusi, bilirsiniz? Çünki həyatımız bu iki dən ibarətdir. Ya bəla gəlir, ya neymət. Ya bəla gəlir, ya neymət. Neymətdə şükr eləyirsən, bəlada səbr eləyirsən. Bəli, bu axırıncı mərhələ deyil. Adam da var, bəlada da şükr eləyir. Bəlada səbr eləyərlər deyir. Bəla gəlib mənə. Demək, Allah məni unutmayıb. Allah hər şeyi axırda saxlamayıb. Allah mənə şəfqət şilləsi vurur. Ayıl deyir. Günahı içində batırsan, elə bilirsən, yaxşısan, bəlanı göndərəm ki, ayılasan. Ayıldıram səni. O şükr eləyir. O da nə səbir niyə eləsin ki? O deyir, şükür Allaha. Məsələn, biri gedir həkimə, həkim məsələn, onun üçün bir iynə, dərman yazır, dərman acıdırsa iynə, o onun üçün acıdır, səbir eləyir. Adam da var, yox, başa düşür ki, yox, o iynə, dərman məni sağaltacaq, şükür eləyir. Çox sağ ol da deyir həkimə, sağ ol. Bəs deyərsiniz, övliyalar səbir eləmir, nə oldu, hələ şükür eləyirlər, onlar səbir eləmirlər, səbir kimi neymətdən məhrum olublar övliyalar. Xeyr, qardaş, onlar da səbir eləyirlər. Onlar biz nəyə səbr edir? Onların səbri ilə bizim səbrimiz fərqlidir. Biz bəla gələndə səbr edirik. Onlar bəla üçün yox. Onlar o hicrana görə səbr edirlər. O ki, o aləmdən ayrılıblar Allahdan, inna lillah, gəliblər bu dünyaya düşüblər. Ürəkləri qəlblərində yer tapa bilmir. Gedin, Nəhcül Bəlağədə ünvanın deyirəm sizə. Bir dənə çıxış edir İmam Əl-Əleyhissalam. Həmməm adlı bir nəfərə danışır, təqvalların xüsusiyyətlərindən danışır. Orada bir neçə dənə cümlə deyir. O cümlələrdən də biri budur ki, deyir, o cürünə insanların, yəni imanlı, təqvalı insanların tab gətirə bilmirlər sanki. Ürəkləri partlayır, qovuşmaq istəyirlər ona, dözə bilmirlər. Bir təhər saxlayırlar özlərini. Onlar da bir cür səbri deyir. Onlarda səbir hicran səbridir. Bizdə olan səbir bəla səbridir. Nə qədər fərqimiz var? Onlar ayrılığa səbir eləyir, biz bəlaya səbir eləyirik. Hələ bir cürdə, hələ Allahdan bir şey istəyir. Hamı eyni şey istəmir ki. Yəki dərdo, yəki dərman pəsəndəd. Yəki vəslo, yəki hicran pəsəndəd. Mən zədərd o dərmanu vəsl o hicran pəsəndəm ançara canam pəsəndət. Deyir, bir Allahdan dərd istəyir. Bir Allahdan dərman istəyir. Biri vüsal istəyir, qovuşmaq istəyir. Biri ayrılmaq istəyir kimdənsə. Allah bundan məni ayır. Amma mən nə istəyirəm? O şair deyir. Mən bunların içində onu istəyirəm ki, o onu istəyir. Allah onu istəyir. Allah hansını istəyir, bugün onu istəyirəm. Vüsal istəyir,
xoşdur. Hicran istəyir, o da xoşdur. Nə istəyir, mənə xoşudur. Bundan da yuxarı mərhələ var. Onu demirəm sizə, başqa vaxt deyərəm. Baxın, iki cür qəlbdən bugün danışdım. Dörd qəlbdən danışmalıydım. İkisini saxlayıram. Birinci qəlb budur. Orada nifaq və iman, haqq, batil müharibəsi gedir. İkinci qəlb, o qəlb saf qəlbdir. İman orada sabit olub. O qəlbin dörd xüsusiyyətini dedim sizə, bugünlük. Bir xüsusiyyəti nurludur, nur saçır. İkinci xüsusiyyəti safdır, bağlılığı yoxdur. Üçüncü xüsusiyyəti şükür eləyir, dördüncü xüsusiyyəti səbr eləyir. Bax, bu qəlb var ha, bu qəlblə insan dua eləsə, bu qəlblə möcüzələr eləyər. Möcüzələr. Bu qəlb möcüzə eləməyə layiqdir. İndi o möcüzə ki, Peyğəmbərə gəlir, ondan söhbət eləmirəm. Aydın oldu da nə demək istəyirəm? Belə bir qəlb nəfəsi pakdır. Allah bizə belə qəlb nəsib eləsin inşallah. Allahumma inna